Halk yaradıcılığı. Bulak. Axşamınız xeyir, ağır yatıb, yüngül duran aranlı dağlı ellərimiz, obalarımız, hamınıza mərhaba. 6 ötüb 7-7-də yenə də sizlərlənik, üz-üzə, göz-gözəyik. Xoş gördük hər birinizi. Oturuşu ilə, duruşu ilə bəlli, dədə timsalında olanlarımız, axsaqqal ağ bir çay ərkanın öyüş tutanlarımız, Məmədiyəndən pəpəyiyənə, axşamınız xeyir olsun. Bu dəfə də sid ürəklə qulluğunuzdayıq. Sizli bizli üz gözümüzdə bir yaz ovqatı, bir yaz xoşbəxtliyi var. Nədən ki, söz boğçamız doludur. Eldə, obada rastımıza çıxan nə qədər söz sov varsa, tozun pasın silib, ağrın arıtlayıb, salğarlısın seçib, sonalanmışların bir də sonalayıb, sizlərə ad eləmişik. Elin sözü elnə, bir eləmək, bir tutmaq, bulaq dədənin savab işidir. Gücü, qüvvəti də sizlərdəndir. Sizin göndərdiyiniz dürrü-dürrü eloba hikmətlərindəndir. İndilər illahda dağlıq bölgələrimizdə, hündür qəlbi yerlərimizdə dağların qış yuxusundan aylan vədələridir. Bu vaxtlar dağların ağ köynəyi neçə yerdən yırtılır, qar qara oynayır, selin suyun qıcıltısı bulaqların zümzüməsinə qarışar. Tanrı düşmənin ömrünü qar ömrünə döndərsin. Bildir yağan qar kimi kəm olsun düşmənin ömrü. Neçə illərdir düşmən yurd miskili yaşatdı bizlərə. Amma qisas da möhkəm oldu ya. Hələ deyiləsi sözümüz var inşallah. Dağlardan qar gedən kimi, ürəklərdən də qəm-qərəmət gedər. Dərd əriyər, qəlblərin pası açılar, könüllər təzələnər inşallah. İnşallah. Yazın gəlməyi ilə, qarın sellənməyi ilə, yalın yamacın güllənməyi ilə bizim də könlümüz, ruhumuz təzələnər. Amma yurdumuzun qürbətdə qalan dağları bu yaz ağzı fikrimizi biraz daha çox çəkər, ürəyimiz qubarranar. Köhnə yaralarımızın qaysağı qopar, yurd vətən istəyi bizi səslər, ürək sinədə köhlən at kimi çarpar. Tarixin izi ilə getsə, gediləsi, görüləsi yurdlar çoxdur, apir olmuş. Gün o gün olsun yağı əlində əsir-yesir qalan yurd yuvalarımızı şəlləndirək, quraq, qurulaq, yerlərimizə, yuvalarımıza dönək, yaralarımız bitişsin. Amin, amin deyən dillər var olsun. İstəklilər, hər şey vaxtla təzələnər, hər şey vaxtla başlar. İndi iliyin günün bu vədələri, yəni aprelin 1-dən 3-ünə qədər olan vaxt xərç borc vaxtı. Aprelin 4-dən sonra xərç borcdan təmizlənmə dövrüdür. Bu günlər hava təzədən dəyişər, çovğun qopar. Bundan bir həftə sonra bu aralıqda da bir qar yağar, bir çovğun başlayar, daha nə deyim, ta köhnə hesabla. Mart tam çıxanacan, bu da indi aprelin 13-14-ünə təsadüf edir. Hələ yaza, havaya allanmaq olmaz. Hələ qabaqda çox sınaqlı günlər var.
Nə bilim, keçi qıran boranı, quş boranları qalır. Bu barədə keçən yığınaqlarımızda xatırlanmışdıq. Elə bir çovğun da hələ qabaqdadır. Bu çovğuna köhnə yurtlarımızda dana qıran deyərdilər. Bəllidir ki, hər sözün başı bir əhvalata, rəvayətə bağlıdır. Bəs onda dana qıran çovğunu nə mənə şeydir? Hə, biz deyə sizlərə də can sağlığı, könül xoşluğu. Hə, deyir elə ayın ilin bu vədələrində bir kişi danalarını çölə aparır. Baxır, dağların yamaçları sarı çiçəklərlə örtülüb. Kişi lap arxayın olur. Öz-özünə deyir, yaz gəlib, güllərə bax, qoy danalar yaxşıca otlasın. Nə olacaq, hava xoş, kişinin danaları gümra, özü də bahar havasından meyxoş. Qərəz, kişi kənddən xeyri uzaqlaşır. Elə bu vaxt qəflətən hava tutulur. Bir çovğun, bir qar boran başlayır ki, day nə deyim? Hə, bir sözlə göz-gözü görmür. Bəli, boran kişini yarandığı günə peşman eləyir. Özünü bir təhər çovğundan qutarır. Xeyri keçəndən sonra çovğun dayanır. Boran kəsir. Kişi baxır, nə? Danalar qırılıb. Yurdun aran dağ bölgələrində bu boranlar bir az fərqli vaxtlarda baş verər. Elə o vaxtdan bu olmuşa dana qıran çovğunu, dana sahibini alladan çiçəklərə dana qıran deyirlər. Qıran dedi, hələ camışqıran da qabaqdadır ya, camışqıran da var. Bu camışqıran nə mənədir? Hə, camışqıran cilə oxşar otdur, amma cildən bir az uzun, özəkli olur, bataqlıq yerlərdə bitir. Özü də yazın alaçal boyunda dirçəlir. Mal heyvan camış aldanıb ota qaçar, höləkə-höləkə ota daraşar. Bu ara qəfil boran başlar, camışdakı bir az mafraqdaxır. Bir yandan zəhərli od, o bir yandan da çovğun. Odur ki, bu vaxtda camışqıran, ota isə camışqıran otu deyərlər. Bu vədələr mal qoyun da oyur-oyur oynar, mələşə-mələşə, yolda, yamaçda, o yan bu yana qaçışar. Səbri daralan oğul uşaq mal heyvanı çubuqlayıb bir yerə yığmaq istəyəndə yaşlı adamlar qayıdar ki... Ay uşaq, heyvanı qovub qara nəfəs eləməyin. Ağartı verənə ocağa bərəkət, var gətirənə çubuq vurmazlar. Heyvan yazın havasını alıb, qoy doyunca oynasın. Day nə olası da sağ olmuş. Yaz gəlib, yonca bitib. Heyvan da elə şeydir ki, ağzı göyə dəydi, da qabağında duranmazsan, ta öldürsən də tövləyə dolduranmazsan. Ağsaqqal əli ilə xeyli aralıda dağın döşündəki oynaşan uşaqları göstərər. Baxın, ey! Uşaqlar nə tər cıdır hənginə çıxıblar. Yaz onların da qanın qaynadıb. Cavanlar arasında cıdır oyununa cıdır həngi deyirlər. Nə tər olur, mal heyvan yaz havasını alır bə, insan almır. Day bundan sonra oğul uşaq mal heyvanı sərbəst buraxar. Oynaqlaşan dana donub, cöngə filan az keçməmiş yamaclara dağılıb otlamağa başlayınca cavanlar da rahat nəfəs alar. Ağsaqqal da altdan-altdan gülər. Sözün gücü sözdə yaşayan tarix. Söz gücdür həmişə, güc sözdədir. Elə sözlərimiz var ki, nüvəsində azı min illik tarix yaşayır.
Tanrı nuru. Adam adama deyir, üzündə Tanrı nuru var. Nur dünyanın nüvəsidir. Əslində dünyanı nizamda saxlayan bir ilahi gücdür. Elmdə bu Tanrı nuruna cazibə qüvvəsi deyilir. Bütün səyyarələri nizamda saxlayan bu Tanrı nurudur. Elmcə desək, cazibə qüvvəsidir. Tanrı nuru yoxdursa, dünya da yoxdur. Odur ki, işıqlı adamlara deyərlər, üzündə Tanrı nuru var. Üzünüzdən Tanrı nuru əskilməsin istəyirlər. Ruhun dinçliyi. Bir sözümüzün belə bir anlamı var. Deyir, getdim filan yeri ya da filan adamı gördüm, ruhum dincəldi. Ruhun dinçliyi sağlam və rahat olmaq anlamını ifadə edir. İnsan bədəndən və ruhdan ibarətdir. Ruhun sağlamlığı canın, bədənin sağlamlığı deməkdir. Ruh sağlam deyilsə, bədən sağlam ola bilməz. Sufilərin təbirincə desək, haram yiyənlərin bədənində ruh sağlam qala bilmir. Ruhla bağlı dediklərimiz nə qədər desən, ruhu şad olsun. Bunu dünyadan köçənlər üçün deyərlər. Ruh vermək, ruhlandırmaq, can verməkdir. Yaşayışı, həyatı təmin eləməkdir. Ruhunuz yorulmasın istəyirlər. Bir iki qom, dörd gül bayatı. Yad yaddaşın alt qatı.
boyun əyər deyiblər. Vaxt bir iynə gözündən sızan işıq kimi bir şeydir. Qabağın saxlamaq olmasa. Hə, indilərdə içimizin, çölümüzün havası bir-birinə tuş gəlməkdədir. Uğurunuz xeyrə calansın, xeyrə tuş gəlsin. Elə ki, yazın burnu dəlindi, yaz gəldisini bildirdi. Eloba içi qayır-qayır qaynar, əkin-əkinə qarışar, səpin-səpinə. Vuran-vurana baxmaz, tutan-tutana, iş-güc başdan aşar. İllah da dağ, yaylaq tədarükü başlar. Elila, tərəkəmə cəmaatı köç vaxtın dəqiq bilər. Ta vədə yetməyincə köç atlanmaz. Çünki hələ qabaqda olasılar, olacaqlar var. Nədən ki, qış qışlığı ilə asan təslim olmur. Bir də gördüm, bir anda hər şey dəyişdi. Yenə bir boran qalxdı, gəl görəsən. Hə, qış fürsət güdəndir. Bu baxımdan kəm fürsətə bənzəri çoxdur. Odur ki, vaxtı yaxşı bilənlər işin boş tutmaz. Tanrı hər birinizi xoş məqamlı, xoş vaxtı vədəli eləsin. İlin günün bu vaxtları imiş, köhnə hesabla mart ayının ömrünü başa vuran vaxtları. Yəni köhnə hesabla martın sonu indiki hesabla aprelin 13-ünə düşür. Bu köhnə hesaba Nikolay hesabı deyərdilər pir olmuşdu.
Görürsən. Bir andaca dağın daşın üzü elə dönür ki, elə bil min ilin dönüyüymüş. Hə, qarı bərk qorxuya düşür. Görür ki, belə getsə, oğlaqları bada verəcək. O da ocağa nə qədər güc gəlir, yorğan döşək, paltar palaz qalmır. Nə başınızı ağrıdım, aprelin 14-nə dönəndə başlayan tufan 15-i deyənə qarının oğlaqların qırır. Hə, qarı baş gözünə döyə-döyə qalır. Ta neyniyəsidir? İş işdən keçir. Çıxmamış yayla, dağ köşkləri. Acı oğlandan bir yarpaq. Qürbət havasına oxunmuş bir gəraylı. Qafil, gəl qürbətə varma. Ya gəlinər, ya gəlinməz. Hər gözələ könül vermə. Ya sevilər, ya sevilməz. Cəmi şərifdir zatımız, yorğadır ərəb atımız, qürbət eldə urvatımız, ya bilinər, ya bilinməz. Qaraca oğlan çıxsa yola, Xızır yardım edər mi ola? Yar dediyin dəmir qala, ya alınar, ya alınmaz. Bu Urfan şairimizin bağrından, canından qopan bu gəraylı dünən mi deyilir? Yoxsa neçə-neçə min illər qabaq deyilir? Heç deməzsən ki, 17-ci yüzillikdə söylənib. Akişi, bir şey adama təəccüb gəlir, Görəsən bu yeri göyü tərpədən belə sözlərimizi görməyib, pətərən-pətərən yazanlar, oxuyanlar nə fikirləşir? Bu yaradansızlar hara baxır görəsən? Hə, Səidə xanım, bu da bir yaralı yerimizdir. Hə. Yaxşı dedin. Nə olar, qoy bir ibrət eləsinlər. Səylilər, bax bu dəfə də öz işin gördü. Aram-aram gəlib çatdı öz məqamına. Bənə asaq olmuş, vaxt heç nəyə baxmaz. Yoxsa şaha, sultana baş əyəsidir.
vaxt divandır. Başlar əyib boyun endirdəndir. Hə, bir də ki, yarım saat nədir, nə mənədir? Təki vaxtınız xoşluqla, xeyirli ilə başa çatsın. Vaxt söyündürsün hər birinizi. Hər şeyin açarı vaxtdır. Biraz gen qursaq olun, daralmayın. Müşkülləriniz düzələr. Çox bağlı düyünlər açılar inşallah. İnşallah. Hə, beləcə ayrılırıq bu dəfə də cəmi 7 günlüyə. Təki sağlıq salamatlıq olsun. Hər birinizi o bir gözə görünməzə ismarlayırıq. O ki qaldı bulağın, bu dəfəki yığınağının söz soğunu yer bəyər eləyib, ipə sapa düzən, əriş arğacın tutan, bəmin bəm, zilin zil eləyən, hə, o da Tahir Talıblıdır. Bərbəzəyim vuran, cana qana gətirənsə Gülşan xanım Səmədli oldu. Sözün tozun alıb oxuyanlar da biz idik. Səidə xanım Quliyeva, bir də Səməd bəy, Yusif canlı. Hər birinizi o bir gözə görünməzə ismarlayırıq. Di sağ olun, sağlıqla qalın. Müzik